Alimlər xalq arasında cənnət meyvəsi olaraq da bilinən narın çox saylı faydalarını açıqlayıb. Bir kasa narın tərkibində 93 kalori, 230 qram protein, 20-88 qram karbohidrat və 0-14 qram yağ var. Alimlər narın qan təzyiqini normallaşdırdığını bildirir. Yüksək təzyiqi olan insanlar üzərində aparılan tədqiqatlar göstərir ki, nar şirəsi qan təzyiqini aşağı salmağa kömək edir. Bundan əlavə narın infeksiya ilə mübarizə aparmaq xüsusiyyəti də var. Nar antibakterial xüsusiyyətləri ilə bədəndəki infeksiya ilə mübarizə aparmağa kömək edir. Yaddaşın gücləndirilməsi, əzələlərin inkişafı üçün də narın istehlakı məsləhət görülür. 4 həftə ərzində müntəzəm olaraq nar şirəsi içmək həm vizual, həm də şifahi yaddaşı yaxşılaşdırdığı sübut edilib. Mütəxəssislər idmandan əvvəl bir kasa nar yeməyin əzələ inkişafına faydası olduğunu vurğulayıb. C vitamini və antioksidantlarla zəngin olan nar şirəsi qan lipidlərini oksidləşmədən qoruyur və arterial lövhə əmələ gəlməsinin qarşısını ala bilər.